Ən zərərli spirtli içkinin adı açıqlanıb. Həkimlər deyir ki, xeyirli spirtli içki yoxdur, lakin bəzi növləri orqanizm üçün digərlərinə nisbətən daha çox təhlükəlidir. Xüsusən metabolik pozuntuları və artıq çəkisi olanların sağlamlığına spirtli şirin kokteyllər daha çox zərər vurur. Çünki şəkərli spirtli kokteyllər xolesterol səviyyəsinin artmasına, çəkinin artımına və ürək problemlərinə səbəb olur. Tərkibində çox miqdarda şəkər olan spirtli içkilər daxili orqanların ətrafında yığılan və ciddi xəstəliklərə səbəb ola biləcək təhlükəli visceral piylərin əmələ gəlməsinə kömək edir. Belə içkilərə pina kolada, mai tai, şokoladlı martini və oxşar kokteyllər daxildir.